Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bir sıra kütləvi informasiya vasitələri və sosial media səhifələrində Ermənistan Silahlı Qüvvələrinin polkovniki Koryun Qumaşyanın İrəvandakı Noyan Tapan agentliyinə və Ermənistan televiziyasına 2021-ci il iyunun 6-sında müsahibə verərkən Kəlbəcər və Laçın rayonlarında təxminən 500-600 hektar ərazini zəncirvari minaladıqlarını, bunun üçün 17 yük avtomobili həm tank, həm də piyada əleyhinə mina bastırdıqlarını etiraf etməsinə dair video görüntülər yayılıb. Baş prokuror Qurulluqdan verilən məlumata görə bununla bağlı araşdırma aparılmaqla Tigran Mets Hərbi Təlim Tədris Məktəbinin direktoru, Ermənistan Silahlı Qüvvələrinin ehtiyatda olan polkovniki Koryun Qumaşyanın şəxsiyyəti istintaqla araşdırılan digərləri ilə qabaqcadan əlbir olub cinayət əlaqəsinə girərək, təxribat xarakterli fəaliyyəti yerinə yetirmək, Azərbaycan vətəndaşlarına qarşı qırğınlar törətmək, insanları qəsdən həyatdan məhrum etmək məqsədi ilə Azərbaycanın Laçın və Kəlbəcər rayonları ərazilərində 17 yük avtomobili, tank və piyada əleyhinə minaların bastırılmalarına şübhələr müəyyən edilib. Koryun Qumaşyanın minaların bastırılması ilə əlaqədar göstərdiyi məlumatların Ermənistanın hərbi siyasi rəhbərliyi tərəfindən təkzib edilməməsi və ya hər hansı rəsmi münasibət bildirilməməsi qeyd edilən faktların mövcud olmasına dəlalət edir. Həmçinin son zamanlar işğaldan azad edilmiş Laçın və Kəlbəcər rayonları ərazilərində soydaşlarımızın tank və piyada əleyhinə minalara düşərək həlak olmaları və müxtəlif dərəcəli bədən xəsarətləri almaları bir daha göstərilən faktların həqiqətə uyğun olmasını təsdiq edir. Yuxarıda göstərilənlərlə əlaqədar Gəncə Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Qeyd edilən əməllərə görə Koryun Qumaşyan Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən adam öldürmə, 120.2.7 iki və ya daha çox şəxs öldürmə, 120.2.12 milli, irqi, dini, ədavət və ya düşmənçilik niyyəti ilə adam öldürmə və digər maddələr ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin müvafiq qərarları ilə həbs qəti imkan tədbiri seçilib və beynəlxalq axtarışa elan edilib. Sözü gedən və bu kimi digər cinayət faktlarına görə təqsirkar şəxslərin beynəlxalq hüquq normalarına əsasən məsuliyyətə cəlb edilməsindən ötürü Baş Prokurorluq tərəfindən mümkün olan bütün tədbirlərin görülməsi davam etdirilir. Bugün Antalya Diplomatiya Forumunda iştirakçı çərçivəsində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov, Xorvatiya Respublikasının Xarici və Avropa İşləri üzrə Naziri Gordan Grliç Radman ilə görüşüb. Xarici İşlər Nazirliyindən bildirilib ki, Ceyhun Bayramov qarşı tərəfə post-münaqişə mərhələsi və azad edilmiş ərazilərdə mövcud olan vəziyyət, bu ərazilərdəki 10 illiklər ərzində törədilən dağıntıların miqyası, mina təhlükəsi, minaların təmizlənməsi, bərpa və quruculuq işləri barədə ətraflı məlumat verib. Həmçinin nazir Azərbaycan və Ermənistan arasında ölkələrin suverenliyinə və ərazi bütövlüyünə hörmət əsasında sülh sazişinin imzalanmasının vacib olduğunu vurğulayıb. Nazir Gordan Grliç Radman Xorvatiyanın hər zaman Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və sərhədlərin toxunulmazlığını dəstəklədiyini qeyd edib. O, Azərbaycan və Xorvatiya arasında iqtisadi əməkdaşlığı təşviq etmək məqsədi ilə birgə komissiyanın fəaliyyətinə istinad edərək iqtisadi, kənd təsərrüfatı, turizm sahələrində əməkdaşlıq imkanlarını qeyd edib. Azərbaycanın Xorvatiyada baş vermiş zəlzələ zamanı göstərdiyi dəstəyə görə təşəkkür ifadə edilib. Görüşdə həmçinin iki ölkənin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlığı və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Bugün Tərtərdə məhkəmə önündə boşanmaq istədiyi əri Anar Əliyev tərəfindən öldürülən Arzu Abbasova
3 övlad anası imiş. Anar Əliyev Şəki rayonunun Sarıca kəndindəndir və cütlük evləndikdən sonra həmin kənddə yaşayıblar. Onların birgə nikahdan 3 az yaşlı övladı var. 26 yaşlı Arzu Abbasova Tərtər rayonunda qeydiyyatda olduğu üçün boşanmaq məqsədi ilə həmin rayonun məhkəməsinə müraciət edib. Məhkəmə iclasından sonra binanın önündə onlar arasında mübahisə yaranıb və 34 yaşlı Anar Əliyev üzərində gəzdirdiyi bıçaqla arvadına 3 bıçaq zərbəsi vurub daha sonra qadının boğazını kəsib. Faktla bağlı Tərtər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Anar Əliyev tutularaq istintaqa cəlb edilib. Rio Olimpiadasının cüdo üzrə gümüş mükafatçısı Elmar Qasımov yığmadan kənarlaşdırılıb. İdmançı həm son yarışlarda uğursuzluğa, həm də nizam intizamı pozduğuna görə millidən uzaqlaşdırılıb. Macaristanın paytaxtı Budapeştdə keçirilən dünya çempionatında ilk görüşdəcə uduzan idmançı bu səbəbdən millinin şahtaxtdakı təlim məşq toplanışına aparılmayıb. Həmçinin idmançı Instagramda paylaşdığı videoları ilə də son günlər gündəmdə olub. Onun bir gün əvvəl eyvandan dollar əskinaslarını havaya atması və buna dair çəkdiyi videonu pulu haramçılıqla qazananda başlıq ilə paylaşması son hədd olub. Üstəlik idmançı dünən paylaşdığı videoda iyunun 15-i tarixini əks etdirən gündə qırmızı balıq kürüsü ilə dolu qutunu açdığını nümayiş etdirib. Artıq bu idmançının millidə olmayacağını indidən demək olar. Qeyd edək ki, 30 yaşlı Elmar Qasımov Olimpiyadadan başqa Dünya Avropa Çempionatlarının Avropa oyunları və İslam Həmrəyliyi oyunlarının mükafatçısıdır. Bu dəfəki olimpiyadada 100 kilogram çəki dərəcəsində Azərbaycanı Asetin əsilli Zelim Katsayev təmsil edəcək. Bugün Laçın istiqamətində daha bir hərbi qulluqçumuz göldə boğularaq həlak olub. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Bildirilir ki, həlak olan 2001-ci il doğumlu İsmailı rayonu Quşençə kənd sakini əsgər Nicat Eynulloğlu Əkbərovdur. O, vətən müharibəsi iştirakçısı kimi Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə Laçının azad olunmasına görə medalı ilə təltif edilmişdi. Qeyd edək ki, ötən gün Azərbaycan ordusunun daha bir hərbi qulluqçusu kapitan İlham Allahverdioğlu Fərzəliyev göldə çimərkən boğularaq həlak olub. Ermənistanda seçkilərə görə vəziyyət getdikcə gərginləşir. Belə ki, ermənilərin 28,7% seçkidə Robert Koçaryanın Ermənistan blokunu dəstəkləyəcək. Bu barədə sorğunun nəticələrini Qallup rəsmi nümayəndəsi Aram Navasaryan yayıb. O növbəti yerlərdə Paşinyanın mülki müqavilə partiyası 25,2%, Serk Sarkisyanın Şərəf Duyuram Alyansının 10,8% qərarlaşdığını bildirib. Növbəti pillələri Çiçəklənən Ermənistan Partiyası, İşıqlı Ermənistan Partiyası, Şirinyan Babacanyan Bloku, Respublika Partiyası, Ermənistan Milli Konqresi, Bizim Ev Ermənistan Partiyası, Milli Konservativ Hərəkatı, Ermənilərin Vətən Partiyası, Milli Demokratik Qütbü, Ədalətli Ermənistan, Süveren Ermənistan tutub. Və sonda hava haqqında. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 22-25, gündüz 29-34, Bakıda gecə 23-25, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Abşeron çimərliklərində mülayim şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağın, Nardaran, Bilgəh, Zaqulbada 22-23, Türkiyən Hovsan sahil şıxda 23-24 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, səhər bəzi dağlıq ərazilərdə duman olacağı gözlənilir.
mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 34-39, dağlarda gecə 12-17, gündüz 22-27 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu gəlincə Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.